Azerbaijan Technological University, Department of Foreign Languages, subject Business English for Tourism and Hospitality, teacher İsmayılova Yeganə. Our theme is devoted to food and beverage service. Bugünkü mövzumuz gıda ve içki servisi. Text: Organization of nutrition in the hotel, the staff of the restaurant. Tekstlər, mətnlərin adı oteldə qidalanmanın təşkili və restoran personalı, yəni işçi heyəti. Let's begin with new words and word combinations. To satisfy, təmin etmək. Nutritional needs, qidalanma ehtiyacları. Catering company, yaşa şirkəti. Profitable, mənfəətli. Hotels board, otelin heyəti. Key member, əsas, işçi, əsas. The purchase, almaq. Storekeeper, ambar işçisi, ambardar. Kitchen supplies, mətbəx ləvazimatları. Kitchen steward, mətbəx işçisi. Barista, barman, qəhvə hazırlamaq üzrə mütəxəssis. Sommelier, şərabların alınması, saxlanması və müştəriyə təqdim edilməsi üçün məsul bir restoran işçisi. To supervise the work, işə nəzarət etmək. Catering establishments, yaşa müəssisələri. Under the chef, baş aşpazın rəhbərliyi altında. Inclusion, daxil olmaq. To submit the bill, hesabı təqdim etmək. Heated pallets, qızdırılan altlıqlar. To queue up, növbəyə durmaq. A cart, araba. Buffet type dinner, bufet tipli, yəni İsveç masasının tipinə görə şam yeməyi. Text A. Organization of nutrition in the hotel. Oteldə qidalanmanın təşkili. Almost every hotel has a restaurant where guests can satisfy their nutritional needs. Demək olar ki, hər bir oteldə qonaqların qidalanma ehtiyaclarını qarşılaya biləcəyi bir restoran var. The restaurant at the hotel can be a separate catering company or one of the divisions of the hotel complex. Oteldəki restoran ayrı bir yaşa şirkəti və ya otel kompleksinin bölmələrindən biri ola bilər. The work of the hotel restaurant is somewhat different from the work of an ordinary restaurant. Otel restoranının işi adi bir restoranın işindən bir qədər fərqlidir. The operating time of the hotel restaurant should be such as to satisfy the majority of guests, even if sometimes the restaurant's work will not be profitable. Otel restoranının işləmə müddəti qonaqların əksəriyyətini qane edə biləcək şəkildə olmalıdır. Hətta bəzən restoranın işi gəlirli olmasa belə. If the restaurant is located in the structure of the hotel, it belongs to the food and beverage department, catering department, which is headed by a director who is necessarily a member of the hotel's board. Əgər restoran mehmanxananın strukturunda yerləşərsə, o qida və içki bölməsinə və mütləq mehmanxananın idarə heyətinin üzvü olan direktorunun rəhbərlik etdiyi ictimai iaşə şöbəsinə aiddir. Under the director of food service are the chef, food service controller, head waiter, banquet manager, chief barman, steward. Qida xidməti direktorunun tabeliyində kimlər var? Baş aşpaz, qida xidməti nəzarətçisi, baş ofisiant, ziyafət və yaxud banket meneceri, baş barmen, idarəçi var.
In addition to restaurants, a large hotel necessarily has several smaller catering establishments, bars, coffee shops, buffets, etc. Restoranlardan əlavə böyük oteldə mütləq bir neçə kiçik iaşə müəssisəsi, yəni barlar, kafelər, bufetlər və s. vardır. The key member of the management staff is the food and beverage manager. İdarə heyətinin əsas üzvü qida və içki meneceridir. He has the overall responsibility for planning the food and drink operation and purchasing hundreds of items that are necessary for the restaurants and bars. O, qida və içki əməliyyatlarının planlaşdırılması, restoranlar və barlar üçün lazım olan yüzlərlə əşyanın alınması üçün ümumilikdə məsuliyyət daşıyır. The food and beverage manager staff may also include a storekeeper who stores and issues food, beverages, restaurant and kitchen supplies. Qida və içki üzrə menecerin ştatında həmçinin qida məhsullarını, içkiləri, restoran və mətbəx ləvazimatları saxlayan və lazım olduqda paylaşan ambardar da daxil ola bilər. The chef, cooks, kitchen steward, head waiter, barman, barista, sommelier, hostess, waiters work in the restaurant. Restoranda kimlər işləyir? Baş aşpaz, aşpazlar, mətbəx işçisi, mətbəx stüardı, baş qarson, barman, barista, sommelier, sahibə və yaxud inzibatçı işçi, ofisiantlar da işləyir. The staff of the restaurant, restoranın işçi heyəti, ştatı. The kitchen itself is a separate kingdom within the hotel. Mətbəxin özü otel daxilində ayrıca bir səltənətdir, krallıqdır. The head cook, who is usually called by the French word chef, is the boss of this area. Fransız sözü ilə şef adlanan, şef deyilən baş aşpaz adətən bu sahənin müdürüdür. The chef is responsible for planning the menus, for supervising the work of other cooks. Aşpaz menyuların planlaşdırılması və digər aşpazların işinə nəzarət etmək üçün məsuliyyət daşıyır. Depending on the size of the restaurant, several assistant chefs report to the chef. Restoranın ölçüsündən asılı olaraq bir neçə köməkçi aşpaz baş aşpaza hesabat verir. These include the sauce chef, a salad chef, a vegetable chef, and so on. Bunlar sos aşpazı, salat aşpazı, tərəvəz aşpazı və s. There are also different kinds of jobs in the restaurant. Restoranda müxtəlif növ işlər var. A captain or a hostess if a woman, the person who seats the guests. Kapitan və ya sahibə əgər qadındırsa, qonaqları oturdan şəxs. Bu şəxs restorana gələn qonaqlar ilə ünsiyyəti quran ilk işçidir. Gələn qonaqları salamlamaq və yerləşdirmək onun vəzifəsidir. Qonaqlar isə restoranın xidmətindən ilk təəssüratı onunla mübadilə edərək əldə edirlər. Sommelier, wine steward, şərab müdürü, sommelier. The person who takes orders for wine and for other alcoholic drinks. Şərab və digər spirtli içkilər üçün sifariş alan şəxs. Sommelier is a specialist who is responsible for drawing up a wine list and create a certain atmosphere in the establishment, communicating with guests and advising them how to choose one or another alcoholic beverage.
Sommelier şərab siyahısını tərtib edilməsinə cavabdeh olan mütəxəssisdir. Həmçinin müəssisədə müəyyən atmosferi yaradır, qonaqlarla ünsiyyət qurur və onlara bu və ya digər alkoqollu içkini necə düzgün seçməyi məsləhət görür. The inclusion of a sommelier in the staff speaks of a high-class restaurant. Sommelier'in işçi heyətinə daxil edilməsi restoranın yüksək səviyyəsindən, sinfindən xəbər verir. A waiter or a waitress if a woman. Officiant veya officiant qadın. The waiter comes into close contact with the guest, forming the first impression of the establishment. Ofisiant qonaqla sıx təmasda olur və müəssisə haqqında ilk təəssüratı formalaşdırır. The duties of the waiter include table setting, control of cleanliness, condition and completeness of cutlery, taking orders from customers, serving meals and drinks, submitting the bill to guests, and getting the payment. Ofisiantın vəzifələrinə daxildir. Masanın qurulması, düzəlməsi, yemək dəstlərinin təmizliyinə, vəziyyətinə və bütövlüyünə nəzarət, müştərilərdən sifarişin qəbulu, yemək və içkilərin verilməsi, qonaqlara hesabatın təqdim edilməsi və ödənişin alınması. Now let's pass on our exercises. Let's take exercise number 1, containing the question concerning the text. You should answer the questions based on the text. Question number 1. Where can the guests satisfy their nutritional needs? Qonaqlar qidalanma ehtiyacını harda təmin edə bilər? Question number 2. Why do we say that the work of the hotel restaurant differs from ordinary restaurant? Niyə biz deyirik ki, mehmanxana restoranının işi adi restoranların işindən fərqlənir? Question number 3. What department does the hotel restaurant belong to? Otelin restoranı hansı şöbəyə aiddir? Number 4. Who works under the director of food service? Qida xidməti, iaşə xidmətinin direktorunun rəhbərliyi altında kim işləyir? Number 5. What other catering establishments are there in the hotel? Oteldə başqa hansı iaşə müəssisələri var? Number 6. What is food and beverage manager responsible for? Qida və içki meneceri nəyə məsuliyyət daşıyır? Number 7. What employees are included in food and beverage manager staff? Qida və içki menecerinin heyətinə hansı işçilər daxildir? Exercise number 2. Complete the blanks with proper modal verbs in the correct form. Cümlələrdə verilmiş boş yerlərə müvafiq modal fiilləri qoymaq lazımdır. Exercise number 3. Read the text and speak on the duties of a captain, a sommelier, a waiter. Mətni oxuyun və aşağıda göstərilən işçilərin vəzifələri barədə danışın. Exercise number 4. Read the text and say what types of food service and food options are offered by the hotel's food and beverage department. Mətni oxuyun və deyin. Otelin qida və içki şöbəsi tərəfindən hansı növ qida xidməti və yemək seçimləri təklif olunur? That's all, dear students. Thank you for your attention. Good luck.